bu günlərdə İraqın baş naziri Türkiyədə səfərdə olub. Türkiyə prezidenti hörmətli Rəcəb Tayyip Ərdoğanla görüşüb və bir neçə sənəd imzalanıb. 5 sənədin imzalanması nəzərdə tutulmuşdu, 4 sənəd təqdim olunmuşdu və hörmətli Rəcəb Tayyip Ərdoğan soruşdu ki, axı 5 sənəd imzalanmalıdır. Məlum oldu ki, İranın Nəqliyyat Naziri inkişaf yolu layihəsi ilə bağlı sənədi imzalamaqdan imtina edir. Təşəkkür gətirin. Rəşad bəy, mən baxdım, media yaymışdı. Baş nazir tələb edir ki, bu sənədi imzala nazirdən. Nazir də deyir ki, mən sizə WhatsApp-da yazacağam deyir. Biz bunu imzalaya bilmərik. Sonra analitiklər, təhlilçilər, siyasi şərhçilər belə şərhlər verdilər ki, həmin nazir İranın təsiri altındadır və ona o tapşırığı, göstərişi Sepah rejimi verib. İstəyirəm bunu şərh eləyəsiniz. İranın burada marağı nədir? Niyə o projeni, o layihəni pozmağa cəhd edib? İran İraqda bu qədərmi güclü təsir imkanlarına malikdir? İnkişaf yolu dediyiniz layihə, yəni uzun müddətli müzakirə olunan və qalxınma projesi deyilən layihə faktiki olaraq İraqla Türkiyə üzərindən Avropaya bir yeni marşrutu özündə ehtiva edən belə deyək, bir layihədir. Burada söhbət təkcə İraqdan Türkiyə ərazisinə 2 xəttli dəmir yolunun və s. yox, həm də konkret olaraq boru kəmərlərinin, neft boru kəmərlərinin belə deyək, çəkilməsini nəzərdə tutur. Və bu layihə faktiki olaraq İraqın artıq digər istiqamətlərdə, yəni İran üzərindən hərəkət olmadan birbaşa Türkiyə vasitəsilə Avropaya çıxışını özündə ehtiva edir. Amma məsələ burasındadır ki, bu günləri biz bilirik, İraq hökuməti kifayət qədər zəif hökumətdir. Yəni İraq daxilində İranın çox böyük proksi qüvvələri faktiki olaraq fəaliyyət göstərir. Və Həşd-i Şabidir də. İraq şiə polisləri deyilən, Həşd-i Şabi deyilən proksi qüvvələrdən söhbət gedir və bunların bu və ya digər şəkildə İraqın rəsmi strukturlarına təsir imkanları və hətta həmin qurumların ayrı-ayrı dəstəkçilərinin bu günləri İraq hakimiyyətində, Nazirlər Kabinetində nazir postu daşıması halları da var. Yəni bunlara bir çox hallarda İranın proksi nazirləri də belə deyək, deyilir. Hətta İraq daxilində, bəli. Və bu Nəqliyyat Naziri də görünür ki, onlardan biridir. Çünki yenə deyirəm, bu nazir İranın və yaxud da Sepahın maraqlarından yox, İraqın maraqlarından çıxış eləsəydi, həmin o haqqında danışılan sənədi o 5 sənədin ən üzərinə qoyardı. Çünki bundan daha böyük gəlir gətirən məhz İraq dövləti özü olacaq. Ən vacib sənəd oldu. Bu günləri özünün neft ehtiyatlarına görə, təsdiqlənmiş neft ehtiyatlarına görə dünyada 5-ci sıraya az qala çatan İraq bu günləri cəmi belə deyək, onun çox cüzi hissəsindən istifadə edir. Bazara çıxış imkanları çünki məhduddur. Və nəticə etibarilə indiki layihə İraqın inkişafına təkan verməklə yanaşı, həm də etibarlı nəqliyyat xəttinin təmin olunmasını təşkil edəcək. O gəlib birləşəcək orta dəhlizə də? Gəlib birləşəcək Türkiyə və Türkiyə üzərindən də artıq orada şaxələnmə də mümkündür. Yəni, Türkiyə üzərindən dəniz vasitəsi ilə də belə deyək gedir, orta dəhliz istiqamətində də gedir. Yəni, o çox rahat şəkildə daha böyük istiqamətlərdə şaxələndirmək də mümkündür. Yəni, çox böyük və ciddi bir layihədir. Çox ciddi bir layihədir. Və imzalanan sazişə görə də təsəvvür edin, təkcə Türkiyə ildə deyirəm, gündə 1 milyon barel neftin göndərilməsi nəzərdə tutulur. 1 milyon barel neftin göndərilməsi bilirsiniz nə deməkdir Türkiyə üçün? Bu o deməkdir ki, Türkiyə başqa heç yandan neft almasa, tamamilə həmin təkcə bir dənə o İraqdan gələn neft bütün tələbatlarını ödəyəcək. Və nəticə etibarilə başqa yerdən gələn biz bilirik də, indi Türkiyə
artıq bir enerji xabına çevrilib. Yəni neft yığılır, Avropaya paylanılır, ayrı-ayrı istiqamətlərdən daxil olur Türkiyəyə və nəticə etibarilə Türkiyənin sabahları o digər ərazilərdən daxil olan enerji məhsullarını artıq öz daxilində işlətmək yox, birbaşa onları da dünya bazarına çıxadıb daha çox belə deyək, gəlir gətirmək imkanları var. Amma bu günləri çox təəssüf olsun ki, qeyd etdiyiniz kimi İranın təsir dairəsində olan ayrı-ayrı qruplaşmalar, ayrı-ayrı kabinet üzvləri, İraqın kabinet üzvlərindən söhbət gedir. Bu və digər şəkildə İraq dövlətinin maraqlarını yox, İranın maraqlarını güdürlər. Maraqlarını güdürlər. Mən oxudum təqribən, deməli, keçən dövr ərzində, yəni İranın İraqa təsir imkanlarını artırdığı dövrdən etibarən təqribən 2 trilyon dollarlıq vəsait çıxarılıb. İraqdan? İraqdan. Hara çıxarılıb? İran vasitəsilə ayrı-ayrı yerlərə çıxarılıb. Yəni təsəvvür edirsiniz, bu ölkə bu günləri insanı gündəlik, belə deyək, o maddi vəziyyətin ağırlığında sıxıldığı bir vaxtda bu ölkənin ayrı-ayrı nazirləri İranla bir yerdə ölkənin belə deyək, valyuta ehtiyatlarını, ölkənin təbii ehtiyatlarını talamaqla faktiki olaraq məşğul olublar.